Bu Azerbaycan'da biz de bu e, her sanatın bir məktəbi olur, qirayetin de bir məktəbi var ve onun da indi, ne bileyim, belə yüzünüze desem ne olur bilmirəm. En görkemli o məktəbin yaradanlardan ve Çin'in de taşıyanlardan biri de siz olarsınız yakın. Ama o yani tamam orada da bir yani o talebeleriz falan Yani o coşku, o sevgi, o sevda əjdəsində varmı? Yəni e, narahat deyilsiniz ki, özünüzlə Arxeyə bakan da narahatlıq yoxdur. Bu hə, bir aylara baxım. Birinci sualınızın əvvəli o giriş cəhsini cavablandırım Sərdar bəy. Mən Xıraxanda yaşayıram, kənd yerində. E, Həmmə məni görəndə burada deyir şair necəsən. Hələ başa sala bilmirəm ki, bunlar ay, ay, Azalım oğlu. Ay öyü tikilmişin oldu. Mən şair deyiləm. Bular elə bilirlər o şeirləri mən yazmışam. Amma burada da bir məntiq var. Amina xanım Yusif qız da deyir ki, mənə də şair deyirlər. Amma burasını da deyib, rəhmətli Qabil də Fikrat Qoca da deyirdi ki, siz bizdən 70%siz, 30%dur. Və bu Fikrat Qocanın Allah rəhmətəsin. Qalızsın. Sən yarısan. Çünki e, yenə biraz haşiyə çıxıb vahidəsiz 2017-ci ildə bir şeir yazdım. Nə fırtına, fırtına. Axırı belədir təxminən. Deyir ki, Bunu mənə əlimdəki qələm dedi. Yazmaq azdır. Yazılanı yaşatmaq üçün ehtiyac var ağalara. Yazılanı yaşatmaq üçün ehtiyac var ağalara. İndi bunun sənətin adı bədii qiraayətdir. Bunun aktyor sənətinin bu ayrılmaz qoludur. Buların fərqi bilirsiniz nədir? Fərqi ondan ibarətdir ki, aktyorda partnyor olur, tərəf müqabil olur. Qırım olur. Ondan sonra musiqi effektləri olur, işıq effektləri olur. Amma bədii irayətdə tək özünsən. Bədii irayətdə e, aktyor bir obrazı canlandırır. Amma bədii irayətçi obrazlar qalereyası canlandırır. Ona belə bir misal gətirəm. Məsələn, məsələn. Məmməd Ərazın "El üçün ağlayan" adlı bir şeiri var. Bizdə bir avara misallarda çoxdur. Mənə e, dəyməyən can var 100 min il yaşasın soğra alaza bürüd eldən alaza bürüd eldən surur. O nədir? Bəs xalq yolunda canını qurban vermək deməkdir. Bir də var ki, el üçün ağlayan gözsüz qalır. İndi görək bu söz şairi necə tutubsa, necə cavablandırır. 40 il bundan qabaq yazıb. İndi baxıb deyirəm, qərarçı kim onu səsləndirərəm. Qonşuda ağlayan bir uşaq yuxuma da çaqdı bu gecə. Şönlümdə qəribə duyğular oyaqtdı bu gecə. Özü için ağlıyır içimdə oğul. Gör necə də xoşbaxdı, ata da oyaqdı, ana da. Dərdinə qapmağa müntəzir iki qəlb ayaq üstə əsir. Və sabah bürüyü barlasa o uşaq onun el dərdinə qoşulan tapılacaq mı? Onun göz yaşına qonşu olan tapılacağını? Yoxsa ona da mənim kimi bir macğal deyəcək? Ay ay la bala ay la yür nəhrə ay la. Hansa firqulu əminin xışıq ilişib dey daşa, qolqa sağ yapışa. Ay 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 la bala ay la, el üçün ağlayan gözsüz qolar. Yürə sıxram bu sözləri oğcuma, bir dənə də ilişib qalır yaddaşımda. Düşür şuma. Bir uçqun başında ağlayıram bir gün özünü yetinin məhəbbətim. Ağlıb nə xəbər, nə va növsədi. Bunuca fakma xalanın bircəynəyi var. Onu da sel apardı. Ah, <laughs> ça dedim ki, "Gəl üçün ağlayan gözsüz qalır. Ay yür nəhrayla." Bir gündə, bir gündə enirəm çaya, baxıram o taya. Görürəm ağşıb yanır zəmi. Qışqırıram, "Əmi, əmi, nə də, nə oldu, gəda?" nolsa yanı rei zəmir başma bir keçə qapas biri isə ehmallı işdir o vaxtdan o vaxtdan gözlərim pis görür bala bəka çıxsam ağla böyüyən ağlın da ağla bala nağlar dəmində uyuyan arılar hayqırdı sevməzlər hırıltı sevənlər hayqırdı sevməz Nə qədər ölməyib, şor oğlunu nə qədər itməyib, qrat sevməzsən. Ağla, ağla. Ağla. Bağlı bədii qıraət nümunəsidir. Görürsüz? Burada müəllifin sözü, uşağın sözü, qocanın sözü. Üç komponent burada birləşdir. Bax, bədii qıraət budur. Fərqi budur. Bunlar aktyorun ayrılmaz qoludur bu. Qaldı ki, bədii qıraətçilər indi mən adını da deyə bilərəm deməyim yox. Mən şair tanıırdım. Səhərdən axşama kəv şeir deyərdi. O demək deyil çox bədiidir. Bədii qiraət deyildi Sərdar bəy. Bədii qiraətim bir növrəsini qoyub rəhmətli Cazım Ziya. 1. Mühüllü Sənizadə 2. Sənətindən həmişə bəhrələndiyim, öyrəndiyim mənim mənəvi müəllimim Mikayil Mirzə. Eləcə rəhmətli Həsən Ablut. İndi Həsən Ablutdan deyim sizə bir, va geri gəldi. Deyildi ki, oğlum kışqırmaq lazımdır. El bilir ki, sən mənimsən sən ana ilə uzur danışa bilməzsən. Vəhkən anadır. El bilir ki, sən mələmsən. Ana ilə nə vaxtla danışanlarda gör nələri öyrənmişəm mən onlardan. Sadalıram bir də. Cazım Ziya, Muxlis Cəmzadə, Həsən Əğluc, bədii qiraayətdən danışırəm. Xəliləyə üzr istəyirəm. Mikayıl Mircə, İlham Əsgərov, Aminə Yusif qızı Allah sağla versin. Bəndəniz Ağalar bayramı cəld çıxdı 7 bir ikinin üçünü də artır. Belə deyək də. Üçün üçünü məsəl artırmaq olar. Heç 10 dəfərə çatmır. Amma fikirlə. Daq deyirsə nə qədər daq deyənlər var? E, Say siz. Nə qədər moğam oxuyan var? Nə qədər meyxana diyan var? Nə qədər ondan sonra şou əhli var. Amma o səhətin dağ hissələri azdam da acdır. Çünki bunun bir növrəsində ilahi söz dayanır. İlahi dayanır. Səs Burda ola bilərsən sənin yaddaşın da olsun. Amma sənin ürəyə yatımlı səsin yoxdur. Ondan bədliyi bir rəhətə ola bilməz. Bax, iki şeydir burada. Yaddaş, beyin, ürək, bir də ürək. Ürək, ürək yoxsa sözə sən ürəkdən yaşatmırsansansa, ürəyindən dodağına axmırsa o söz, o söz deyil. Və bir də ilahi necə deyim? Allahın verdiyi səs. O Alman aktyoru Passatın bir sözü vardı. Deyildi ki, mənim var dövlətim, mənim səsindir. İndi mənə də qalan bu ağalar bayrama, ağa. Allahın verdiyi səsdir. Amma o səsdən yenə deyirəm, mən necə doğru düzgün istifadə edəm, o artıq mənim yaradılığım içindir. Bu söhbət bundan gedir. Bədii qiraəyəsi nətə? Çox böyük sənətdir. Ruslar buna deyirlər, "Budu hocasının iç teyim ya." Hər il təril yaxı otovadında müsabiqə keçirilirdi Leninqradda. 86-cı ildə, 88-ci ildə kimi. Yaxın da. Orda bizim tələbələr də Mikail Mirzanın tələbələri orda yer tutmuşdu vaxt yadıma gəlir. Yaxın toplarım bədii irayətis olubdu. Amma lap qədəmdə onların bədii irayəti zaquşnyaq olub, zaquşnyaq. Hardan yaranıb yaxşı bu söz bədii irayət. Zaquşnyaq bir gün gəlir Daşkəndə. O bazarın yanından keçəndə görülür ki, bir nəfər özbək çox məlahiyyətli səzlə çıxıb yemiş maşının üstündə nəsa danışır. Bütün bazar əhli O döşündəki farsız beylər hamısı atıb elə bir mitindir buna baxırlar. Zaqışlıya dayanır, dayanır və deyir. Vot teatr ad novo aktyora. Bir aktyorun teatrı bax budur. Bax bu sənətin gözəlliyi ondan ibarətdir. İndi zəramız efirə baxsın. Xır fanoqramayla oxuyur, bulanı çaşa da bilər. Amma ağalar bayırımov çaşdısa heç bir şey, hər şey alt üst olur. Elə deyilmi? Amma mən yenə deyirəm, Allah micail mirza rəhmətləsin. Mən ondan səsin texnikasını öyrənmişəm. Mən ürək nədir Həsən Əbduşdan öyrənmişəm. Onlar mənim mənəvi müəllimlərimdir. İndi birdə ki quyuya streq məndən quyu sulu olmu, gələ insanın özündə də olsun. Amma tərk edərəm də səsi bu milyonlarla ki mənim tərəş şikərim var, biraz özümü tərbiə yerdən təravəz çorudan uzaq olsa, bunu Allah bilir. Qurban olduğum Allah bilir. Mənim varım dövlətim Mənim baxdı səsidir. Bax belə mən sualınıza belə cavablandıraram.